Kilimdə? Hə, lap yaxşı. Biz də elə uzağı yarım saada gələrik. Oldu, hələlik, hələlik. Hə, gəlsin, gəlsin. Oldu. Ayda, qızım gəlir bura. 5 dəqiqə imkan verərsən, görüm nə deyir. Hə, problem yoxdur, nə olur. Əslində, bura bir cümlə söz deməyə gəlmişdim. Amma indi görürəm ki, beynimdə suallar üst-üstə yığılıb. Axşam xəstəxanaya özün gəlmədi, yoxsa dayı qoymadı. Atan necədir? Narahat olmuşsan, ha? Deməli, narahat olmuşsan ki, zəng eləyib Farizi demisən də. Bəs necə olur ki, Farizi göndərsən xəstəxanaya, özün gəlmirsən? Yoxsa sən ancaq atamın ölüsünü bağışlayacaqsan? Mənim sənin qarşında dillənməməyim, özümü günahkar saymağım, belə sakit danışmağım Kamilə görə deyil. Bilirəm. Telman səni evindən qorub. Hirslisən. Hirsini üstümə döhməyə gəlməsənsə, adını düz qoy. Atanı bəhanə eləmə. Mən heç nəyi bəhanə eləmirəm. Şükür Allaha ki, ailəm dağılmayıb. Düzdə əsəbləşdim, səsimi qaldırdım. Amma bura səni günahlandırmağa gəlməmişəm. Gəldim deyim ki, atamı şahmar bıçaqlayım. Hə, düzdür, atam tapışırmışdı ki, bunu heç kəsə deməyim. Bir tək mənə demişdi. Nə bilim, dedim də. Amma görürəm ki, elə bil heç deməmişəm. Dilara, nə olub?